İndicə siz deyəndə Sahibə Qafarova ki, belə aktiv şəkildə, fəal şəkildə neçə tədbirdə ay ərzində iştirak eləyir, hətta çıxış eləyir, müəyyən açıqlamalar verir. Sözün açığı, mənim özüm bundan bir müəyyən qədər xəbərsiz idim. Bir qismini elə bilirdim, bir qismini etiraf edeyim ki, o dərəcədə bələd deyil. İndi maraqlı, biz ona görə bunları deyirik ki, hər tədbirdən sonra Milli Məclis həm də hesabat verir. Orada görülən tədbirlər, çıxışlar, hansısa atılan addımlar barədə hesabat verir. Digər millət vəkillərinin isə bu məsələdə birinci növbədə biz sosial şəbəkə fenomenini doğru anlayıb onu dəyərləndirməliyik. Hansı millət vəkilləri ki, sosial şəbəkədə sərbəst şəkildə öz görüşlərini, baxışlarını, keçirdiyi tədbirləri işıqlandıra bilir, istənilən məsələyə öz mövqeyini açıqlaya bilir. Onlar, deyək ki, daha çox cəmiyyətdə ünsiyyət qazana bilirlər. Daha çox insanlara öz fikirlərini, görüşlərini çatdıra bilirlər. Təbii ki, bunun negativ, deyək ki, müəyyən yanaşmalar da ola bilər. Hansısa cəmiyyət hamısı razı insanlardan ibarət deyil. Narazı, narahat, hansısa bir psixoloji problemi olan insan da var, sıxıntıları olan insan da var, maddi çətinliyi olan insan var. Hamı hansısa bir şəkildə qəzəbini yaxud da narazılığını ora daşıya bilir. Amma obyektiv düşünən insanlarımız da kifayət qədərdir və onlar kimin hansı fəaliyyət göstərdiyini çox yaxşı bilirlər. Ona görə də indi biz məsələn hansı vətəndaşı qəbul elədiyimiz günü mütləq onu sosial şəbəkə üzərindən çatdırırıq ki, bugün məsələn 15 nəfəri qəbul elədik, bu problemləri həll elədik. Yaxud da məsələn günlük hansısa məsələlər varsa ona münasibəti bildirirsən. Kimlər ki, bu sosial şəbəkə mexanizmini doğru istifadə eləmir, onlar bir qədər kölgədə qalırlar. Halbuki, artıq millət vəkili olmaq, ictimai şəxs olmaq deməkdir. Bu, həm də cəmiyyətdə müzakirə olunmaq deməkdir. Bu, müzakirə həm də təkcə sənin siyasi kimliyinin müzakirəsi deyil, sənin əxlaqının da müzakirəsidir, sənin hansısa bir sözünün də, hansısa bir sənin biliyinin də, hansısa məsələyə sənin baxış bucağının da, o baxış bucağı qəbul olunmaya bilər. Biz elə dəfələrlə, yüzlərlə fikirlərimiz var ki, cəmiyyətdə qəbul olunmur. Amma doğruluğuna inananda onu müzakirəyə çıxardırsan və öz mövqeyini də cəmiyyətə izah eləməyə çalışırsan. Ona görə də yəni, bu insanların bu fenomeni doğru istifadə eləməsindən asılıdır, televiziya imkanlarını doğru istifadə eləməyindən asılıdır. Onda artıq cəmiyyətlə sənin aranda o qədər böyük problem qalmır.